Ölkə başçısının qəti tapşırığı var. Karantin dövründə şirkətlər, idarələr işçiləri ixtisar etmədən əmək haqqısı ödənilməklə dolanışıq səviyyəsini təmin etsinlər. Amma Milla Süt Zavodu prezidentin göstərişinə məhəl qoymayaraq qeyri iş günü, karantin elan olunandan 3 gün sonra bir neçə nəfər işçini işdən azad edərək çıxılmaz vəziyyətə salıb. Belə bir iddia ilə kanalımıza müraciət edən şirkətin sabiq işçiləri aprelin 11-də şirkətin önündə itiraz ediblər. İşdən azad olunmalarına səbəb kimi müqavilə müddətinin bitməsi bildirilir. Şirkətin direktoru Samir Şirinov, Mavin Pərviz Hüseynzadə və Logistika müdiri İsmail Tanrıverdiyevdən şikayətçi olan işçilər iddia edir ki, adı çəkilən 3 şəxs əlbir olaraq onlara qarşı kobud rəftar edir, əmək müqaviləsində göstərilən şərtləri pozaraq, qeyri iş günləri işçiləri işlədərək heç bir ödəniş etmir. Eyni zamanda istirahət vermədən hər gün rayonlara göndərərək dəfələrlə qəzaya düşmələrinə səbəb olublar. Yəni, işimizdən edir. 2 uşağım var. Biri 6 aylıqdır, biri də 2 yaşındadır. Yəni, nə evim var, nə işim var, atam yoxdur, anam yoxdur. Yəni, kirədə qalan adamam. Uşağım da vəziyyətə, yəni, indi bir dəqiqə pisdir. İndi bizi bu vəziyyətdə çıxardıb işdən atıb qırağa, qalmışıq işlə, küçələrdə. Yəni, mən özümdən götürürəm ki, mənim vəziyyətim bir dəqiqə pisdir. Dəfələrlə İsmail Tanrı verdiyib, bizi iclas olana yığıb, Pərviz Hüseynzadənin bir yerdə bizə deyim, bizi yəni, qorxudur ki, bu şirkəti heç kim seyrənməz, hədə qorxu gələnməz, bizi heç kim hədə qorxu gələnməz. Bizim dediyimiz qanun budur, biz bu qanunla işləyirik, bizim qaydalarımız budur. Deməli, 3 uşaq da mənim var. Mart ayının 27-sindən işdən azad edib. Məni yox, dəfələrlə, onlarla işçini. 3 uşaq da mənim var. Bu dəqiqə hal-hazırda mən evdə çörək yoxdur, uşağıma aparam yedizdirəm. Mart ayının 27-sindən evdə oturmuşam. Müqaviləmizi də ki, vaxtı bitdiyini bizə göstərib, işdən hədəliyib çıxardıbdır. Buna bir, mənə zəng elədi ki, İsmail müəllim, bəs Bərdəyə get. Mən isə dedim ki, mən gedə bilmərəm, 4 gündür yuxusuzam. Mənə dedi ki, getmirsən, gələndə mənim otağıma yaxınlaş. Mən onun otağına yaxınlaşam, mənə dedi ki, sən əgər getməsən, get ərzən, 5 dəqiqə vaxtın var, get ərzən, yaz, çıx işdən. Elə də oldu. Mən getdim, mənə də çıxartdı. Getdim, gəldim, düşdüm qəziyə, saat gecə 4-də. Məni işdən azad elədi. Bu qədər. Mən Əliyev demiş ki, oğlum, mənə də dekabrın 19 işdən çıxardıq. Mənə də rayonlara dalbadal yollayırdı, 3 gün, 4 gün, evə də gedə bilmir. Deyirəm, bu hamında alası vardı, evə gedək, deyirdi, xoşun gəlin işlə, xoşun gəlin işləmə. Bir sözlə də, yəni, hamın çörəyindən bahis olurdu. Mənim də bir uşağım var, özüm kirayə qaldım. İsmail deyəni belədir, yəni, deyir, zabıqda heç kimə işini eləyə bilməz. Əlimin dalı da kəsir, qabağı da kəsir. 2-3 nəfər bir yerə yığırdı, bizə deyir, bir yerə yığılmayın, malapoliya yaradır, şunlar qarşısı. Yəni, belə-belə, bizim başımdan belə oynaşdı o, hərəkətlər eləyirdi, yəni. Yəni, mənim öz şəxsən özümədən istəyib ekspertlərdən birləşib cərimə yazıb, onu mənə ödətdirib fər, sonra deyib ki, yəni, belə də vəziyyət, çıx sən işdən, amma nəyi də var, işlədir fər bizi. Yəni, özümdən istəyib rayona da yolluyub, yəni, otağına çağırıb, deyib ki, yəni, belə-belədir, yəni, mənə, nətər deyim, yəni, mənə işlə, sən burada qal, işləməsən də, yəni, səni çıxarırsam, yəni, bizə belə-belə sözlər deyib. Mən Usumoğlu Zamiq Əlisafoğlu, 7 ildən artıqdır bu müəssisədə çalışıram. Burada işə götürmək, işdən azad etmək öz şəxsi maraqlarına qulluq edir. Yəni, heç bir xəbərdarlıq olmadan, İsmail müəllim göstərişi ilə, kadrlarda onun sözü ilə oturub durur. Yəni, olan şəxs necə deyir, elə də işdən azad edilmiş sürücünü, təcrübəli sürücüləri. Yəni, biz özümüz ailəliyi, yəni, işdən çıxarmaq səbəbimiz odur ki, qeyri iş günü bizi işə çıxardırdılar, heç bir əmək müqaviləsində elə bir şey yoxdur, günümüzü yazmırdılar, ona biz onu haqqımızı tələb elədiyimizə görə biz işdən azad edirdilər. Dedilər siz demoq olsun, ona görə də bizdən işdən azad edirdilər. Biz Giran rəhbərliyindən xahiş edirik ki, Nizat Heydərovdan xahiş edirik ki, bizim səsimizə səs versin, ədalətlə yanaşsın. Yəni bizim işimizə qayıtmaq istəyirik. Yəni tələbimiz budur. Mənim də başqa yəni, arzu istəyim yoxdur, uşaqlar kimi, yəni öz kollektivimiz kimi. Cənab Prezident İlham Əliyevdən, xanıma və Mervan xanım Əliyevdən
yani aksada xahiş edim ki, yani bizim bir bizə bir səsimizə səs versin. Bizə yani deyə hamımız ailəli uşağımız var. İlin günü bu vaxt, yani işsizlik vəziyyətində, xəstəlik vəziyyətində yani bizi çıxarıb işdən atıblar. Mən özüm bir dəqiqə şəhərdə gündə birinin evində qala-qala yani qalıram. Fakt budur. Yani bizə cənab prezident İlham Əliyevdən mehriban xanım yani səs kömək istəyir ki, yani Kemal Ədəniyədirovun kömək istəyir, yani bu işə baxılsın. Yani belə getməsin. Yani hər bu zavoda gələn deyir, yani mənəm deyir. Hamı da bilər ki, yaxşı. Dəstək istəyirik. Cənab prezidentimizdən mehriban xanım Əliyevadan dəstək istəyirik. İlhan rəhbərliyindən Nizat bəydən də dəstək istəyirik. Yani bu karantin vaxtı çıxardıb bizi hamımızı çölə tökməyin adı yoxdur. Yani qüsursuz işçiləri çıxardıb işdən azad eləyiblər. Bu qədər. İsmail Tanrıverdiyevin işdən çıxarılan sürücülərin yerinə öz qohumlarını gətirməsi də səsləndirilən iddialar sırasındadır. Buna yani sübut olaraq işdən çıxarılan Vüsal Qasımovla logistika müdiri İsmail Tanrıverdiyevin telefonda səs yazısını da təqdim etdilər. Saatlara da baxırsan, o qohum əqrəbə məqrədir, əqrəbəm yığmışam da, babam oğlu buradadır, əmim oğlu götürmüşəm işə. İndi qohum əqrəbəm də demişəm, kətdən gəldi, hamısını yığacam bura. Doğru, ama özünüz də gedərsiniz, onun dışında, özünüz də gedərsiniz. Nə olur, gedim də gedəcəksiniz. Biz getdik, nə olur, hamısı mənim istəyir. Buranı tutub qalmayacaq. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Məsələ